Bakıda bədən tərbiyəsi və idman üzrə nazirlərin və yüksək vəzifəli şəxslərin 7-ci beynəlxalq konfransının rəsmi açılışı olub. Ladies and gentlemen, all of you, welcome to Baku, welcome to Azerbaijan. Azərbaycanın Gənclər və İdman Naziri Fərid Qayıbov çıxışında bildirib ki, foruma 120-dən çox ölkə təmsilçisi qatılıb. Bu beynəlxalq tədbirə olan böyük marağın göstəricisidir. Bugün gündəliyimizdə UNESCO-nun Fit for Life təşəbbüsü ətrafında müzakirələr var. Ümid edirəm ki, bizim səmərəli müzakirəmiz və sonra vacib qərarlarımız olacaq. UNESCO baş katibinin humanitar və sosial məsələlər üzrə müavini Gabriel Ramos çıxışında bildirib ki, forum müxtəlif səviyyələrdə yüksək səviyyədə təşkil olunub və bu foruma güclü maraq var. Konfransın yekunlarına əsasən UNESCO-nun idman təşəbbüsü olan eyni adlı layihənin davamı olaraq Fit for Life tərəfdaşlıq sənədi qəbul ediləcək. Layihənin əsas məqsədi idman sahəsində inklüzivliyin dəstəklənməsi, gənclərin rifahının yaxşılaşdırılması, COVID-19 pandemiyasının mənfi təsirlərinin aradan qaldırılması və fiziki passivliyin azaldılması strategiyasının hazırlanmasıdır.